Xəbər verdiyimiz kimi bir neçə gün öncə 2 az yaşlı uşaq göbələk zəhərlənməsindən dünyasını dəyişib. Sosial şəbəkə fenomeni Bayram Nurulu bu barədə sosial media hesabında paylaşım edib. Canım bacım və eltisi Diliş bacım. Elə bilirəm bacımın eltisinin yox, bacımın oğlu olub. Bizə bacı kimidir. Siz necə yandınız, baladan ayrı qaldınız. Təsəlli yoxdur. Bir də bəzi media zəng edir ki, neyiniz olur? Biri bacımın oğludur, digəri isə eltisinin oğludur. Ayrılmayan iki qardaş əmi oğluları. Qeyd edək ki, müğənni Rühəngiz Allahverdiyeva Cünel Ələkbərova da Bayram Nurlunun bacısı oğlunun məzarını ziyarət ediblər.